ya. Okey. Bir, iki. Razısınız? Yox. Nədən narazısınız? Azərbaycanda məhkəmələr ədalətlidir məncə. Ədalətlidir? Hə. Sən nədən narazısan? Mən sadəcə axtarıram yəni. Narazılığın varsa denə. Yox, mən burdan narazı yazıram. Narazı deyilsən, sən özün razısan? Hər halda. Nə cəhv belə şeylər edəmsən? Ölüm, ölüm bir dəfə dəyişəyirəm. Var. Sağ ol. Kapanmamız hala. Ben var şey elə bilirim. Son xəbər. Yaxşı. Sağ ol. Oxuyun da. Ədalətli deyə.